Gec-gec, marşrutlar gec-gec gəlir. 40 dəqiqədən, yarım saatdan, elə olur, daha da gec gəlir. Gələndə də insanlar bir-birinin belində, bu yayın istisində kondisioner yox, köhnə nə vaxtın avtobusları. Söhbət Sabunçu rayonu Maştağa qəsəbəsi subtropik safxoz ərazisindən keçən 166 nömrəli müntəzəm marşrutdan gedir. Daha doğrusu, adını heç sakinlərin özlərinin də dəqiq bilmədiyi qəsəbə küçəsindən yan keçən marşrutdan. Köhnə, yayın istisində günəşin təsiri ilə daxili od tutub yanan marşrut burada yaşayan sakinlər üçün əsl baş bəlasına çevrilib. Amma şikayətçilərin qarşılaşdıqları hal elədir ki, onları marşrutun köhnəliyi, sınıq-salxaq olması düşündür. 30-40 dəqiqəlik intervallarla sakinlərin canını boğazına yığan marşruta minmək üçün onlar azı elə 30 dəqiqə də piyada yol getməlidirlər. Əslində, kilometrlərlə yol qət etmələrinə birbaşa səbəb 166 nömrəli marşrut üçün təyin olunan trayektoriya deyil. Məsələ burasındadır ki, sözü gedən küçədən marşrutun keçməsi üçün hər hansısa bir şərait yoxdur. Sakinlər deyir ki, 30 ildir salınan küçə asfalt üzünə həsrət qalıb. Qışda palçıq, yayda daşqaya marşrutun bura gəlməsinə maniyə yaradır. Bununla da başlayır sakinlərin problemi. Yol bizim babıda yolu görürsüz də, yol bərbad vəziyyətdədir. Buradan yarısını camatın vəsaitindən düzəltmişik, pul yığıb düzəltmişik. Bir balı düzəltmişik deyəndə bir nəcək palçığa batmıraq da yol. Qalan hissəsi də qalır burada, imkan yoxdur, qalır. Camatda da yığmaq olmur. Düzətmək olmur. Qışda palçığa sapoqla buradan çıxırlar camatın asfalta. Gedib orada dəyişirlər, sapoqunu dəyişirlər, ayaqqabı, marşrut yoxdur. O da yol bu vəziyyətlərdə palçıqlıdır. Yayda tozlu, qışda da palçıq. Bugündəyik biz, bu vəziyyət belə ki, şəhərə getmək istəyirsən, gərək 2 dənə ayaqqabı dəyişəsən. Çıxarsan yolda dəyişəsən, geyinib gedəsən. Bələdiyyə zat gündəlik burada icra nümayəndələri, bu kənd səhətinin icra nümayəndələri gündəlik özləri buradadır. Bu aidiyyəti qurum bunu görür onsuz da. Deyilib bələdiyyəyə deyilib, onlar da deyir bizim imkanımız daxilində deyil. Vəsait yoxdur da, deyil. Bəli, yolun bu halından qaynaqlanaraq sakinlər əziyyətlə dayanacağa qədər gəlir, min bir əzabla marşruta minir, gedəcəkləri ünvanlara yol alırlar. O da ki, əgər ilk həmlədən minə bilsələr. İnsaf naminə qeyd etmək lazımdır ki, bir müddət marşrut sakinlərin haqqında bəhs etdiyi ərazidən keçir. Amma təmirsiz yol avtobusu sıradan çıxardığından yenidən köhnə qaydada hərəkət etməli olur. Belə baxanda bu vəziyyəti heç sakinlər də qınamır. Onlar da reallığı qəbul edirlər ki, problemin kökü məhz təmirsiz yollarındadır. Marşrut bir neçə dəfə gəldi bu tərəfə. Yol xarab olduğuna görə artıq gəlmədi. Yol yaxşı olsaydı gələrdi. Mən buradan işə getməkdən öncə 2 saat yarım qabaq çıxıram. Saat 10-da işə çatmalıyamsa, saat 8-in yarısında çıxıram ki, mən buradan şəhərə gedəm çıxam. Ən azı 2 saada. Evdən çıxıb gəlib, biz burada, bu şəhət plakatının yanında bura, avtobusa buradan minirib, astronofika buradır, bəli. Bura gələnə qədər də bizə piyada 15-20 dəqiqə vaxt lazımdır ki, gəlib burada avtobusa minəsən. Gəlib burada da saatlərlə gözləyirik, avtobusa köhnə avtobuslardır, yəni çox basa-basa olur, heç olur, içəri olur ki, avtobusa minə bilmirik. İndi biz burada gözləkədir gözləməliyik ki, həmin sizin istifadə etdiyiniz marşrutu görə bilək. Yəni burada gəlib avtobusa minmək üçün yarım saat, 40 dəqiqə vaxt sərf eləməsən ki, avtobus gəlsin. Çox gec-gec gəlir, özdə çox adam çox olur. Sabunçu rayonu Maştağa qəsəbəsi subtropik safxoza adlanan ərazidəki yol problemini aydınlıq gətirmək üçün ilk olaraq yollandıq Maştağa bələdiyyəsinə. Bələdiyyə sədrini idarədə tapa bilməsək də, sədrin müavini Ağa Nəcəf Qədirovdan öyrəndik ki, yolun təmir olunması ilə bağlı hər hansı məlumatları yoxdur. Hər hansısa bir məlumatınız yoxdur da sizin? Yox, müraciət nə daxil olanda, əsasən yenə deyirəm, o qarlı yağışlı yollar ki, var ki, açıq olur. Onlar haqqında məlumat gəlir. Biz onları yazırıq, hazırlamışıq, nə bacarımız edirik. Amma o haqda oradan bizə gəlmir, məlumat gəlmir. Aldığımız cavabla kifayətlənmədiyimizdən Sabunçu rayon icra hakimiyyəti başçısının Maştağa qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin də mövqeyini öyrəndik. Bakı və Bakı ətrafı qəsəbələrin asfaltlanması adiyyatı üzrə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən investisiya proqramı çərçivəsində mərhələli şəkildə həyata keçirilir. Sözü gedən Sabunçu rayon Maştağa qəsəbəsi subtropik safxoz adlanan ərazinin də asfaltlanması həmin proqram çərçivəsində mərhələli şəkildə həyata keçiriləcəkdir. O
ki, qaldı marşrut probleminə, buna isə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə aydınlıq gətirdik. Qurumun mətbuat katibi Tural Orucovun dediklərindən belə aydınlaşır ki, marşrut probleminin həlli yolların təmirindən keçir. Sözü gedən əraziyə baxış keçirilib. Bu ərazidə 166 nömrəli müntəzəm avtobus marşrutu fəaliyyət göstərir. Yaşayış massivində daxili yolların avtobusla təhlükəsiz və rahat formada sərnişin daşımanın təmin edilməsi üçün qənaətbəxş olmaması marşrut avtobusunun nizamlı fəaliyyətinin pozulması ilə nəticələnir. Belə görünür ki, sakinlər problemin həlli üçün hələ bir qədər də gözləməlidirlər ki, öncə yol təmir olunsun, sonra marşrut problemi həll edilsin.